Allah deyir, günah eləyirsən, amma tövbə eləmirsən. Günah eləyirsən, amma bağışlanmaq istəmirsən. Niyə gəlmirsən bağışlayım? Eləmisən, eləmisən. Niyə gəlmirsən, üzr istəmirsən? Mən də deyirəm sizin adınızdan Allaha ki, la gəlmişik biz. Biz gəlmişik. Ay mənim Allahım. And olsun sənin izzətivə, cəlalıva. Birdən mənim günahlarımı qabardarsan, günahımdan tutarsan, mən də sənin əffindən tutaram, rəhmətindən tutaram. Sən mənə deyərsən bu qədər günah olar, mən də deyərəm sənin rəhmətin nə qədər genişdir ya Rəbbəl aləmin. Sən günahımdan tutsan, mən sənin əffindən tutacam. Mən günahkaram, bəli bilirəm, inkar eləmirəm ki. Mən bəyəm inkar eləyirəm ki, mən günahkaram. Mən inkar eləmirəm, mən qəbul eləyirəm, etiraf eləyirəm. Bəli, mən beləyəm. Nə qoyursan adımı qoy, mən beləyəm. Mən beləyəm o mənada yox ki, əzəb eləyirəm. Ona görə yox ki, ona görə ki, mən beləyəm, mən bədbəxtəm. Özümü bədbəxt eləmişəm. Nəyim var ki mənim? 2-3 dənə yaxşı əməl eləmişəm, onun da arxasınca 2-3 dənə günah eləmişəm. Ortada bir şey yoxdur. Eləsəm də az eləmişəm, amma arzularım çoxdur. Elə şeylər səndən istəyirəm ya Rəbbəl aləmin. Sən mənim əməlimə baxma, arzularıma bax. Ax sən mehribansan ya Rəbbəl aləmin. Sənin kimi Allaha da günah eləyərlər. Nə ad qoyum mən özümə? Sən gecə gündüz məni çağırırsan, mən sənə arxa çevirib gedirəm. Nə ad qoyum özümə? Bilirəm çox insafsızlıq eləmişəm. Amma bu günah eləməyim səni hörmətsiz saymağımdan deyil. Sən məni belə öyrətmisən. Öyrəşmişəm, görürəm elə günah edirəm, amma sən rəhmətinlə davranırsan məndən. Amma Allah bu ona görə deyil, amma mən sənə önəmsiz qəbul elədim. O qədər rəhmətlə davranırsan ki, məni belə öyrəşdirmisən. O qədər ağalıq eləyirsən ki, sən pis öyrəşdirmisən. Sən çox rəhmətin sahibisən, böyük rəhmətin sahibisən deyənə mən rəhmətivə aldanmışam. Özümü aldadıb hey günah edirəm, amma düz eləmirəm mən ya Rəbbəl aləmin. Səhv eləyirəm mən. Qüdrətin harda çox görünür, ölünü dirildəndə ilahi mən də ölüyəm. Məni dirilt hünəri burada göstər. Mənim kimisini bağışla hünər göstər. Mənim kimisini bağışla. Allah mən kiməm ki sən məndən intiqam alasan? Allah mən kiməm ki sən məndən intiqam alıb cəhənnəmə aparasan? Mən kiməm? Mənim kimisin bağışlansın, cəmaət görsün ki bu dəyişdi. Onlar da desin ki, deməli bunu bağışladılarsa, deməli biz də bağışlanarıq. Allah mənim dəyərim yoxdur. İlahi fəzlinlə məni bağışla. İlahi sənin də belə bir qorxun var bəyəm ki, məni bağışlayarsan hamı gələr. Sənin elə istəyin budur ki, məni bağışlayasan, neçəsini bağışlayasan, o birilər də görsün gəlsin sənin qapına. İlahi tanıtdırım özümü sənə. Deyim mən kiməm? Mən sənin böyütdüyün kiçiyəm. Amma unutmuşam kiçik idim. İlahi mən elm bəxş elədiyin cahiləm. İlahi doyurduğun acam, doyurduğun acam.